Azərbaycanın müstəqillik günü ilə bağlı Prezident İlham Əliyevə təbrik məktubları gəlməkdə davam edir. Məktublarda əsas diqqət ölkəmizin keçdiyi zəfər yoluna, Azərbaycanın indiki inkişaf səviyyəsinə çatmasında dövlət başçımızın oynadığı müstəsna rola, eyni zamanda rəsmi Bakının qlobal proseslərdə aktiv mövqe sərgilədiyinə yetirilir. Məsələn, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Prezident İlham Əliyevə ünvanladığı məktubda Azərbaycanın qürurla keçdiyi müstəqillik tarixinə belə nəzər salır. Türkiyə olaraq kədərdə də, sevincdə də bir olduğumuz qardaş Azərbaycanın 2023-cü ilin sentyabr ayında ərazi bütövlüyünü uğurla bərpa etməsindən sonrakı ilk müstəqillik günündə duyduğu haqlı qürur və sevincini ürəkdən bölüşürük. Azərbaycanın həm regionda, həm də yaxın coğrafiyada nail olduğu irəliləyişlərlə daim fəxr eləyir və yüksək səviyyəli strateji əlaqələrimizi bir millət, iki dövlət ruhu ilə daha da gücləndirmək istiqamətindəki birgə iradədən böyük məmnunluq hissi keçiririk. Bəli, Qarabağın azad olunması 106-cı il dönümünü qeyd etdiyimiz müstəqillik tariximizin ən parlaq səhifələrindəndir. Azərbaycan xalqı bugün öz lideri ilə birlikdə 30 il işğal altında qalan əraziləri yenidən qurur. Quruculuq prosesində isə ölkəmizin yanında yer alan ölkələrdən biri qardaş Türkiyədir. Azərbaycan-Türkiyə birliyi öz növbəsində dünyanın super gücləri ilə intensiv təmasların yaradılması prosesinə də mühüm töhfələr verir. Rəsmi Bakının Asiya coğrafiyası üzrə ən yaxın tərəfdaşlarından biri Çin Xalq Respublikasının sədri Xi Jinping müstəqillik günü münasibəti ilə Prezident İlham Əliyevə ünvanladığı məktubda Bakı-Pekin əlaqələrinin indiki səviyyəsini bu cür dəyərləndirir. Hazırda Çin-Azərbaycan dostluq və əməkdaşlıq münasibətlərində dinamik inkişaf tendensiyası müşahidə olunur. İki ölkə arasında siyasi etimad möhkəmlənir. Bir kəmər, bir yolun, birgə tikintisi çərçivəsində əməkdaşlıq dərinləşir və beynəlxalq arenada sıx qarşılıqlı fəaliyyət həyata keçirilir. Mən iki ölkə arasında əməkdaşlığın müxtəlif sahələrdə dərinləşdirilməsi və iki tərəfli əlaqələrin yeni səviyyəyə yüksəldilməsi üçün sizinlə birgə səylər göstərməyə hazıram. Göründüyü kimi, ərazi bütövlüyü və suverenliyini tam bərpa etdikdən sonra Azərbaycanla hərtərəfli əməkdaşlığa maraq artır. Bu isə deməkdir ki, Prezident İlham Əliyevin dünyaya təqdim etdiyi Qarabağlı Azərbaycan artıq beynəlxalq münasibətlər sistemində layiqlik yerini tutur, bütün dünya dövlətləri Azərbaycanla hesablaşır, onunla səmimi münasibətlər qurur. Amerika Birləşmiş Ştatları kimi. Birləşmiş Ştatlar Prezidenti Joseph Bidenin müstəqillik günü ilə bağlı Bakıya ünvanladığı təbrik məktubunda deyilir. Amerika Birləşmiş Ştatları Azərbaycan Respublikası ilə iki tərəfli münasibətlərinə dəyər verir. Diplomatik əlaqələrimizin 30 ildən artıq bir dövründə biz enerji təhlükəsizliyi, regional təhlükəsizlik və terrorçuluqla mübarizədə daxil olmaqla birgə maraqlara söykənən tərəfdaşlıq qurmuşuq. Noyabrda Bakıda keçiriləcək COP29 çərçivəsində iqlimlə bağlı birgə məqsədlərimizin irəlilədilməsini arzulayır və tədbirin uğurla keçirilməsində Azərbaycana dəstək verməyə hazırıq. 106 yaşı olan müstəqil Azərbaycan, hazırda qlobal siyasətdə təşəbbüskar, bir çox regional və beynəlxalq layihələrin müəllifi kimi tanınır. Bu aktivlik, şübhəsiz onu həm bölgə, həm də dünya gündəminin aparıcı aktorlarından birinə çevirir. Şimal qonşumuz Rusiya Prezidenti Vladimir Putinin təbrik məktubunda da Azərbaycanın dünya arenasında layiqli yer tutduğuna və beynəlxalq gündəlikdəki mühüm məsələlərin həllində fəal iştirakına diqqət çəkilir. Bakı ilə müttəfiqlik münasibətlərinə böyük əhəmiyyət veririk. Əminəm ki, gələcəkdə də bütün sahələrdə məhsuldar ikitərəfli əməkdaşlığı, o cümlədən regional məsələlərdə səylərin əlaqələndirilməsini planlı şəkildə artırmağa birgə davam edəcəyik. Bu, şübhəsiz ki, dost xalqımızın maraqlarına cavab verir. Cənubi Qafqazda və Xəzər dənizində təhlükəsizliyin və sabitliyin möhkəmləndirilməsi məcrasında davam edir. Böyük Britaniya və Şimali İrlandiya kralı 3-cü Charles'ın Azərbaycan prezidentinə ünvanladığı təbrik məktubunda isə bunlar deyilir. Mən xalqlarımız arasındakı əlaqələri yüksək qiymətləndirirəm və ümid edirəm ki, ölkələrimiz gələcək nəsillərimizə fayda verəcək mühüm qlobal məsələlərdə istər sülh,
və rifah, istərsə də ətraf mühit və iqlim dəyişikliyi məsələlərində sıx əməkdaşlığı davam etdirəcəklər.